Buyurun, özü təqdim edin. Hə, mən Füzuli rayonu Böyük Rəhmətli kəndindənəm. Mustafa Yevacılı Mürşüd qızı 1993-cü ildə məcburi köçkün olaraq İrandan keçib gəlmişik. Hər bir şeyimiz orada qalıb. Gəlib burada sığınacaq tapmışıq. Burada da imkan vermir ki, nə sözümüzə bir gün ağlayaq. Heç nəyə yol verməyib. Nə gətirmişik hamısını tökülər çölə ki, gedin öz yerinizi. Yerim dalınmadı, oraya umut oldum. İndi də heç bir, hər yeri yazmışam, nə qədər də məktubum var. Götürərim, onu da yazıb çəkərsən. Gəliblər, baxıblar, çadır yazmırlar, havasızlıq yazırlar. Deyirlər, bizi güllələyərlər. Güllələyərlərsə niyə qorxurlar güllələnməkdən? Göğsünün çadırda yaşayırım da, mənə düşən payımı istəyirim dövlətimdən. Mən dövlətim bilirəm ki, İlham Əliyev cənabları bizə qayğı göstərir. Amma xəbər vermirlər, göstərmirlər. Neçənci ildən burada belə 93-dən, bax bu zirzəmidə yaşayırsınız, balaca bir yerdə? Bax, məcburi köçüm burada yaşayırıq. Aha. Hər çətinliklə, hər şey, qışı, yayı, bax belə, yayda istidən durmaq olmur, qışda da soyuqda. Aha, divarlar belə divar, daş, çoxdan... O bir dənə şey, divar axıran otaq olubdu, onda üstü yoxdu, üstü açıqdı. Aha. Eli göy çadır vurulub, vəssalam, şifirlən göy çadırdı. Hansı adiyyatı qurumlara, kimlərə müraciət edirəm? Deyirmişəm, qaşınqlıma, icra hakimiyyətə, hər yerə gətirmişəm də, göstərmişəm də, çəkiliş deyiblər də, hər bir şey. Amma gedirlər, deyirlər yani, ki, bizlik deyil. Yəni, qurum orqanları gəlib çəkiş ediblər, gəlib amma baxan yoxdur. Baxmır. Hələ deyirlər ki, səssizi çıxartmayın, sizin işiniz çətindir, baxa bilmərik. Niyə çətindir, səbəb nə deyirlər? Heç nə demə, mənim də pulum yoxdur ki, axı, mən nə sənin dalıncan gedəm, gələm. Məktəbdə işləyirəm, 120 manat maaş yazılır, onu da yoldaşım soyuqdan ağciyər pneumoniya nəsi oldu. 12-ci ildən yatdı xəstəxanada, o qədər borca xərcə girdim, onu da banka girdim, bank da indi pulumu tutur, iş dayandı, verə bilmədim. İndi 50 manat, 57 manat maaş alıram. Bax bura, özümdə, bu şəraitdə yəni deyirsiniz ki, 25 ilə yaxındır yaşayırsınız. Bəli, bəli, 93-dən Allah and olsun. 93-cü ildən burada gəlmişik, burada da heç ara nə gedə bilmədik, nə çıxa bilmədik. Bu balaca yerdə ailə neçə üzvü yaşayır 6 belə? Nəfər. 6 nəfər. Bəli, gəlinim, nəvəm, mən, nəvəm 4-də oxuyur, bax bu şəraitdə oxuyur, oxuya bilmir. Yıxıldı, gözü çəpləşdi. Zərifə xanım Əliyeva da müalicə apardım, indi gücüm çatmır. Müalicəsi dayanıb, gözünün biri zəif görür. Mən bircə belə yaşayaram, bir onun gözü açılsın. Yoldaşımın gözündən bir varis suyu gəlib, bir gözü tamam görmür, ikinciyə də yeriyib. Bu saat həkim dedi ki, bir ay müddətində apres olmalıdır, buranın dostu indi oradan gətirirəm. Ailə üzvlərinizdə işləyən var, hər hansı bir işlə? İndi bu yoldaşım işləyir zibil qaracında. Aha. Hə. Oğlum da ki, işləyəmir, belə işləyirdi ki, işlədi, 4 gecə gündüz beton vurdu, pulum vermədi. Fəridin boynu qırılsın, balamın zəhmətini hedəyəm. Fərid kimdir? Nə bilim, abiyə qiyəsidir. Fərid işlətdi, hamba deyir, risor qırılıbdır, çıxıram ona. Ax, əlləli işləmirdi o. 120-si bunu adı, faizə işləyirdi, vermədi, balam qaldı bu mat, indi işsizdir. Bu, dayı da sizin həyat yoldaşınızdır, yataq xəstəsidir. Yataq deyil, gözünə bir varis su gəlib deyil, indi şey eləyib, yenə sürünə-sürünə gündə çörək pulumuza görə gedir də işə. Elə və o işləməsə biz acından ölərik, işlərimiz elə yoxdur, oğlum da ki, gündəliyə, fəhləyə gedir, bilmirəm, olur, olmur, belə də, o da qızı var. Toxuyur, yoldaşı var. İndi atası rəhmətə gedib deyin, gəlin ora gedib, nəvəmi də götürüb. Hürxan, bax bu şəraitdə yemək filan, hər bir şey burada edirsiniz. Bəli, bax, belə də Allahın olsun, bəli. Nə gizləmirəm, nə Allahdır şahidim deyib, məndə də. Nə var, bax, budur gördüyünüzdür. O da gəlinin cehizidir. Atası alıb hədiyə ilə bizə şey deyib, televizorumuz da o qədimindən gətirmişdik, xarab oldu. Olan hədiyəliymiş alıb birini. Bu qabları da burada yiyorsunuz həyətdə, hə? O suya gedəm, 130 manat cərimə yazılar. Allah'a yalvarım ki, mən evdə olmuram. Səhər çıxıb, axşam gəl, hamımız 7-də çıxırıq. Axşam 7-də gəlirik. Deyək ki, adam sayına, mənim kodum olana mənə şoç qoymayıblar. Koduma borç gəlir, Levi də gəlib pul alıblar,
İndi gəl suyu kəsəcəm deyir. Dünən zəng edib gəlim suyu kəsəm. Bu gün gəbər işığımı kəsibdi. İşığız yanmırdı. Hal-hazırda qaranlıq idi. Çəkişin. Bu gün mən xəstəxanada ola-ola işığımı xəbərsiz kəsib. Nəsimi boynu qırılmış. Nə olsun ki dövlət evdə məni gözləyərdi. Mən dərdim ki, gəl qonşudan hardan dilənib gətirib bir 20-30 manat ödəyərdim. Ki müvəqqət ölməyəcəm ki, mən qaçmıram ki, mən 93-dən burdayam. Yəni Azərişıq idarəsi işığınızı da kəsibdi. İşığı idarəsi gəlib xəbərsiz, ətərsiz. Mən xəstəxanada ola-ola işığımı kəsibdi. Mən həqiqətən də fikrimdə vardı ki, pulu gözləyirdim ki, aparıb bu həftə ödəyəcəm gücüm çatanı. Alacağım var idi, ala bilməmişdim. Nə kömək istəyirsiniz bizim televiziya vasitəsilə, internet kanal 13 televiziya vasitəsilə? Bax, sizin vasitənizlə nə istəyirəm, heç nə. Uşağıma iş istəyirəm ki, oğlum, cavan oğlanda şoförü bir yaxşı, bir 300 manat, 400 manat, bilim ki, aylıq alacaq da iş istəyirəm oğluma, Elvin dadı. Bir də yoldaşımın gözün, istəyirəm kömək, hardan olur olsun, nə olar, ancaq qaytara da bilərəm 5 aydan sonra. Amma belə imkanım yoxdur. Təzirə də o göz apres olmalıdır. Gözünü görmür. Bir gözü tamam görmür, sol gözü. Allah hamd olsun. Mən ona görə, mən belə siz gəlməmişdən oturub ağlamışdım. Deyirəm ki, qardaşlarım da kətdə yaşı kasıbdırlar. İmkanı yoxdur şəxs gələr mənə kömək eləyə. Vəziyyətimiz belə acınacaqlıdır ki, İşsizliklə dediniz qaçqın kolundan gəlmişdilər. Gəlir nə dedilər bax. Mən çadır yazmıram, havasızlıq yazıram, bizi güllələyələr. Rafiq gəlmişdi. Rafiq qaçqın kolunda nə idi vəzifəsi? Onu bilmədim. Mən adı nədir? Dedim məktub da yazıb aparmışam. Bax, bu adiyyatı qurumlara elədiyiniz müraciət. Bəli, hamısı bax müraciətdir, hamısı. Tutun zəhmət olmasa. Aha. Cavab nə veriblər? Cavab nədir? Cavab odur ki, deyir, Qaçqınxon deyir ki, Bakı ətrafı ərazidə məcburi köçkünlər üçün salınmış qəsəbələrdə boş mənzil yoxdur. Fondu olmadığından sizi yaşayış sahəsi ilə təmin edə bilmirik. Hə, belə bunları yazıb. Gözlüyün havaqsa Qobu qəsəbəsində tikinti olanda bir yəri burada yazır ki, növrət görürsü ərzində baxılmışdır. Sizi ümumiyyətcə olub mu ki, evlə təmin eləyərkən qaçın qovu? Hələ yazımına bax, yazmışım çadır, yazıb ki, komitədə çadır olmadığına görə bağışlayın sizi. Məni burdan ora zəng eləmişəm, deyib gəl, ki, ərzə yaz. Ərzə yazmışam, ərzəmə yazıb ki, Fondumuza çadır olmadığına görə bağışlayın, sizi təmin edə bilmərik. Qaçqınxonda çadır da yoxdur verməyə. Bəli, bir şey eləmədi. Azacaqlı durumdur. Hürri xanım, sizi ümumiyyətcə haradasa ev vermək üçün pul filan təklif olunub mu? Məsəl üçün, bu qədər pul verin sizə haradasa qaçqınlar. Yox, onu yalan olaram, demirlər. Amma gəlib yazanda dedilər ki, sizə şey eləmişik, nəzərdə tutmuşuq, iki otaqlı oğlunuza yazacaq, üç otaqlı sizə. Sonra getdi, bir ay keçdi, iki ay keçdi, heç birinə bir otaq gəldi, nə iki otaq gəldi, nə heç bizi itir vaxtların olmadı. Elə belə də it kimi yaşayırıq. Mehriban xanıma müraciət elədiniz? Getdim, yanı... düz orada Mehriban xanıma zəng elədim, zəng elədim, müraciət elədim ki, o mavini götürdü, cavab verdi. Dedim ki, mən istəyirəm ki, Mehriban xanım mənə qəbul eləsin. Üç dənə dedi, məktubu yazın, atdım dalbada, üç dənə də məktubu yazım, atdım, çağırmadı. Mənim heç arada şansım yoxdur.